Siyah Bünyadov prospektinin Alı Mustafayev, Hüseyin Balayev və Əbdülvahab Salamzadə küçələri ilə kəsişməsində yerləşən müxtəlif səviyyəli yol qovşağı kompleksinə daxil olan tunel tipli yol ötürücüsü bugün səhər saatlarından sürücülərin istifadəsinə verilib. Azeryol Servis Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Pünhan Mürsəliyevin sözlərinə görə yan yolun asfaltlanması ilə bağlı tunel tipli yol ötürücü müvəqqəti açılıb. Uzunluğu 450 metr, eni 10,5 metr olan iki hərəkət zolaqlı tunel tipli yol ötürücü Əbdülvahab Salamzadə küçəsindən Ziya Bünyadov prospekti ilə Azadlıq prospektinin kəsişməsi istiqamətində nəqliyyatın fasiləsiz və maneəsiz hərəkətini təmin edir. Sevinç İskəndərova, Elmin Laçınov, Azərtac.